Yasavall rayonunda ətçilər kimi tanınan ərazidə yerləşən kafelər və ət dükanları sökülür. Araşdırmalarla məlum olub ki, 22 obyektdən sadəcə birinin sənədləri qaydasında olub. Yasamal rayonunda əkçilər adı ilə tanınan ərazidə yerləşən qanunsuz tikililər artıq sökülür. Kafe və ət satışı məntəqəsi kimi fəaliyyət göstərən tikililərin söküntüsünə gün orta saatlarında başlanıldı. Söküləcək obyektlərdən isə artıq sahibkarlar öz əşyalarını bu formada daşıyaraq ərazidən uzaqlaşdırırlar. Sözügedən obyektlər səkiləri zəbt etdiyinə görə piyadaların gediş-gəlişi çətinləşirdi. Eyni zamanda ərazidə antisanitar vəziyyətin yaranmasına səbəb olurdu. Hazırda gördüyünüz kimi qanunsuz tikintilər tərəfimizdən sökülür. Ümumilikdə 22 obyektdə, amma sökülən haradasa bir 10-12 obyekt sökülmüşdü. Bir söküntüdə davam edir. Bir obyektin sənədi var, yerdə qalan 21 obyektin sənədi yoxdur. Sadəcə bir obyektin sənədi var. Qurumdan həmçinin bildirildi ki, söküntü işləri tam başa çatdıqdan sonra ərazinin abadlaşdırılması üçün işlərə başlanılacaq. Səbinə Həsənova, Emil Rzayev, ARB Xəbər.